Hörmətli izləyicilər, indi isə videonun əvvəlində saydığımız ağacların xarici şəraitə münasibəti haqqında sizlərə qısa məlumat vermək istəyirəm. Hər bir bitkinin öz xarici şəraitə münasibəti var və bunları bilməyimiz vacibdir. İlk öncə badam bitkisindən danışaq. Badam meyvə bitkisi qəlizəkli meyvə bitkiləri qrupuna mənsubdur. Badam istiyə tələbkar bitkidir, lakin şaxtaya da davamlıdır. Təqribi hardasa 30-35 dərəcə şaxtaya davam gətirə bilir. İşığa yüksək tələbkardır, amma bir məsələ var. Sıx əkinlərdə boyu zəifləyə bilir, məhsuldarlığı aşağı düşür. Yəni, bir az qeyd etdiyimiz kimi işığa tələbkardır. Torpağa gəldikdə isə torpağa tələbkar deyil. Müxtəlif tipli, yaxşı havalanan torpaqlarda normal inkişaf edə bilir. Abşeron yarımadası üçün çox əlverişli bir bitkidir.